Salam dəyərli izləyicilər, bugün sizinlə 2023-cü ildə MİQ-ə düşmüş olan 4 fərqli test tapşırığına baxırıq. 12-ci tapşırıqda qeyd edir ki, əgər yer kürəsi çıxımdakı vəziyyəti alsaydı, aşağıdakı fikirlərdən hansını demək olmazdı? Deməli, baxırıq ki, sxemdə fırlanma oxu orbit müstəvisinə 60 dərəcə meyillidir. 60 dərəcə meyillidir, yəni normalda deyirik ki, 66.5 dərəcə meyillidir və buna görə də qütb dairələri 66.5-dən keçir, tropiklər isə 23.5-dən keçir deyirik. 60 dərəcə meyilli olduğu zaman qütb dairələri 60-dan, tropik dairələri isə 90-dan 60 çıxırıq və 30-dan keçdiyini tapırıq. Deməli, variantlara baxdığımız zaman A-da deyir ki, günəşin zenitdə olduğu ərazinin sahəsi azalardı. Azalmazdı, əksinə artardı. Çünki əvvəl 23.5-lər arasındaydısə, indi 30-lar arasında olacaq və sahəsi azalmazdı, artardı. Yəni, hansını demək olmazdı deyirsə, yəni bu A-nı demək olmaz. Cavabımız A-dır. Yenə də o birisi variantları müzakirə eləyək. B-də deyir ki, qütb işıqlanma qurşağının sahəsi artardı. Və bu düzgün cavabdır, çünki əvvəl 66.5 ilə 90 arasında idisə, indi 60 ilə 90 arasında olacaq. Demək ki, qütb işıqlanma qurşağının sahəsi artardı. Bu düzgündür deyə B olmur. Mülayim işıqlanma qurşağının sahəsi azalardı. Əvvəl 23.5 ilə 66.5 arası idisə, indi 30 ilə 60 arası olacaq. Demək ki, həqiqətən də azalardı. D-də qış gündürümündə Bakı şəhərinə günəş şüalarının düşmə bucağı daha kiçik olardı. Bəli, çünki qış gündürümündə əvvəl 23.5-də olurdusa, indi 30-da olacaq və bu zaman günəş bizdən daha uzaqda olduğuna görə düşmə bucağı da daha kiçik olacaq deyə bu da düzgün cavabdır. Y-də deyir ki, yay gündürümündə Bakı şəhərinə günorta vaxtı şaqlı dirəyin kölgəsi daha qısa olardı. Bəli, günəş bizə daha yaxında yerləşəcək, 30-da yerləşəcək yay gündürümündə və bu zaman bizə düşmə bucağı çox olduğuna görə yəni, biz də demişik ki, düşmə bucağı nə qədər çoxdursa, kölgənin uzunluğu bir o qədər qısa olur. Buna görə kölgəmizin uzunluğu daha qısa olardı. Bunlar hamısı düzgün cavablardır. Cavabımız olur A variantı. 13-cü tapşırığa baxırıq. Qeyd edir ki, Filippin arxipelagı, yəni qeyd edir ki, doğru fikirləri müəyyən edin. Birə baxırıq, Filippin arxipelagı subekvatorial və ekvatorial iqlim qurşaqlarında yerləşir. Bu düzgün cavabdır, bəli. 2-yə baxırıq. 2-də qeyd edir ki, Siciliya adası yağıntılar əsasən, Siciliya adasına yağıntılar əsasən iyun, iyul, avqust aylarında düşür. Xeyr, Siciliya adası Araq dənizi iqlimində yerləşdiyinə görə yağıntılar əsasən qış aylarında düşür. Yəni yanvar, dekabr, fevralda düşür. 3-ə baxırıq, qeyd edir ki, şimal yarımkürəsində səth örtüyünün istilik tutumu cənub yarımkürəsinə nisbətən daha çoxdur. Xeyr, cənub yarımkürəsində su sahəsi daha çox olduğuna görə cənub yarımkürəsinin istilik tutumu daha çoxdur. Deməli, 2 və 3 səhv cavablar olduğuna görə onları variantlardan çıxırıq. Və biri düzgün cavab kimi götürmüşük deyə əslində cavabı A variantı olaraq bilirik. Yenə də baxaq, müzakirə eləyək. 4-də Orta Sibirdə sutkalıq temperatur amplitudu illi amplitudan yüksəkdir. Xeyr, orada illi amplitud daha yüksək olur. Səhvdir. 5-ə baxırıq, Braziliya ərazisində ekvatorial, subekvatorial və tropik iqlim qurşaqları yayılmışdır. Bəli, hər üçünə rast gəlmək mümkündür. 6. Karpat dağları əhalinin təbii artımının ikinci tipinə aid olan ölkələrin və inkişaf etmiş ölkələrin ərazisində yerləşmir. Bəli, Karpat dağları Şərqi Avropadadır və inkişaf etmiş ölkələr burada yoxdur və həmçinin əhalinin təbii artımı birinci tipi burada mövcuddur. Yerləşmir deyir deyə 6-da düzgün cavabdır. 1-5-6 cavabımız olur A variantı. 14-də qeyd edir ki, Xərtəsxəmdə Qarabağ iqtisadi rayonuna aid olan və olmayan inzibati rayonlar göstərilmişdir. Bu iqtisadi rayona aid olmayan inzibati rayonların ümumi xüsusiyyətlərini müəyyən edin. İlk öncə buradan baxırıq ki, Qarabağ iqtisadi rayonuna aid olmayanlar hansılardır? Cəbrayıl və Beyləqan Qarabağ iqtisadi rayonuna aid deyil. Cəbrayıl Şərqi Zəngəzura aiddir
Beyləqan isə Minubğana aiddir. Yəni, Cəbrail ilə Beyləqanın ümumi xüsusiyyətini təyin eləməliyik. Ayə baxırıq, Kürün sağ sahilində yerləşirlər. Yəni, Cəbrail Arazın solunda yerləşir, Kürün heç sahilində yerləşmir deyə A-nı götürə bilmərik. A gedir. B. Arazın sol sahilində yerləşir. Bəli, hər ikisi Arazın sol sahilində yerləşir və payızlıq buğda əkinləri mövcuddur. Cavabımız B variantı olur. C. Eyni iqtisadi rayona aiddirlər. Xeyr. D. Həm suvarma, həm dəmiyə əkinçiliyi inkişaf etmişdir. Xeyr, əsasən suvarma əkinçiliyidir. Y-yə baxırıq. 2020-ci ildə vətən müharibəsi zamanı işğaldan azad ediliblər. Bu, Cəbrailə aiddir, amma Beyləqana aid deyil. Cavabımız oldu B variantı. 15-ə baxırıq. 15-də qeyd edir ki, Xocavənd inzibatı rayonuna aid olan əlamətləri müəyyən edin. 1. Gəlinqaya zirvəsi yerləşir. Gəlinqaya Kəlbəcərdədir. Ona görə 1 olan variantları çıxırıq. 2. Ərazisinə zəfər yolu keçir. Bəli, Xocavənddən zəfər yolu keçir. 2-ni seçirik. 3. Hadrut qəsəbəsi bu inzibatı rayonda yerləşir. Bəli, Hadrut qəsəbəsi Xocavənddə yerləşən bir qəsəbədir. Sonra 4. Ərazisindən Həkəri çayı keçir. Həkəri çayı Xocavənddən keçmir. Ona görə 4 olan variantı da çıxırıq. Və 5-ə baxırıq ki, Laçın, Qubadlı, Şuşa inzibatı rayonları həmsərhəddir. Bəli, xəritəyə baxsaq, həqiqətən də Xocavənd, Laçın, Qubadlı və Şuşa inzibatı rayonları ilə həmsərhəddir. Və 6. Köndələn çayın mənsəbi yerləşir. Köndələn çayın mənsəbi, yəni töküldüyü ərazi Xocavənd rayonunda yerləşmir deyə 6-nı da seçə bilmirik. Cavabımız olur A variantı.